Qafqaz Müsəlmanları İdarəsinin nümayəndəsi Hacı Şahin Həsənli bir qrup radikal dini dəstənin Azərbaycanın Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığındakı səfirliyinin binasına hücumunu pisləyib, bu vandallıq aktının Azərbaycanın beynəlxalq imicinə zərbə vurmaq məqsədi daşıdığını bildirib. Qeyd edib ki, bu tip radikal dini qruplaşmalar yalnız müxtəlif dövlətlərin xüsusi xidmət orqanlarının sifarişlərini yerinə yetirir və bu kimi davranışlar əvvəlcədən iflasa məhkumdur. Bir qrup özünü müsəlman adlandıran şəxsin Azərbaycanın Böyük Britaniyadakı səfirliyinə hücum etməsi vandalizm aktıdır. Bu kimi davranışların təbii ki, İslam dini ilə əlaqəsi ola bilməz. Bu insanlar özünü müsəlman kimi təqdim etsələr də, İslam dininin heç bir ənənəvi məzhəbinə bu insanlar aid ola bilməz. Bu marginal qruplar bir çox dövlətlərdə öz məkirli niyyətlərini həyata keçirməyə çalışır və özlərinə tərəfdar toplamağa cəhd edirlər. Azərbaycanda radikalların sosial bazası olmadığından belə radikal qruplaşmalar Azərbaycanda fəaliyyətlərini genişləndirməyə müvəffəq olmayıblar. Görünür, bundan qəzəblənib Azərbaycanın imicinə zərbə vurmaq qərarına gəliblər. Əlbəttə, bunlar öz aləmlərində elə düşünür ki, bu kimi davranışlarla Azərbaycanda dinlər arası, məzhəblər arası münasibətlərə zərbə vura bilərlər, amma bu davranışların Azərbaycanın dini mühitinə hər hansı bir təsiri yoxdur. Bu marginal qruplar yalnız kimlərinsə sifarişin həyata keçirə bilər və onlar adətən müxtəlif dövlətlərin xüsusi xidmət orqanlarının maraqlarına xidmət edir. Bir mənalı şəkildə bu davranışlar pislənilməlidir. Azərbaycanın inanclı insanları Azərbaycan bayrağını dini şüarlarla təhqir edən bu radikalların hərəkətlərini bir mənalı şəkildə pisləyir və inanmıram da ki, dünyanın hər hansı bir yerində bu düşünülməmiş hərəkətlərə bəraət qazandıran bir inanclı insan, ümumiyyətlə bir vicdanlı insan tapılsın.